videoya keçməsən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Səfərbərlik və hərbi xidmətə çağırish üzrə Dövlət Xidmətinin aparatında vətəndaşların müddətli həqiqi hərbi xidmətə çağırılması ilə bağlı rayon, şəhər çağırish komissiyalarına rəhbərlik və onların fəaliyyətinə nəzarət etmək üçün Nazirlər Kabinetinin müvafiq qərarı ilə yaradılmış Mərkəzi Çağırish Komissiyasının iclası keçirilib. Konkret az xəbər verir ki, Dövlət Xidmətinin rəisi Mirsəl İbrahimovun sədrliyi ilə baş tutan toplantıda komissiyanın üzvləri olan Mərkəzi İcra Hakimiyyəti orqanları rəhbərlərinin müavinləri iştirak ediblər. İcrasda Azərbaycan Respublikası prezidentinin Azərbaycan Respublikası vətəndaşlarının 2023-cü il oktyobrunun 1-dən 30-dakı müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında Sərəncamının icra vəziyyəti və gündəliyə çıxarılan məsələlər müzakirə olunub. Səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidməti tərəfindən silahlı qüvvələrin müddətli, həqiqi hərbi xidmət, hərbi qulluqçuları ilə keyfiyyətlə komplektləşdirilməsinin uğurla davam etdirildiyi diqqətə çatdırılıb. Çağırışçıların silahlı qüvvələr üzrə bölgüsü prosesində obyektivliyin və şəffaflığın təmin edilməsi məqsədilə kompleks tədbirlərin həyata keçirildiyi vurğulanıb. İctilasin sonunda gündəlikdə olan məsələlərlə bağlı müvafiq qərarlar qəbul edildi.